Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Sizlərdən birinə ölüm gəldiyi zaman qoyub gedəcəyi var dövlətdən müvafiq qaydada valideynlərə və yaxın qohumlara vasiyyət etməsi ona vacib edilmişdir. Bu müttəqilər üçün bir borcdur. Kim ölənin vəsiyyətini eşitdikdən sonra onu dəyişdirsə, günahı ancaq onu dəyişdirənlərin üzərinə düşər. Şübhəsiz ki, Allah eşidəndir, biləndir. Kim də vasiyyət edənin haqsızlık etməsindən və ya günah işlətməsindən ehtiyat edib tərəflərin arasını düzəldərsə ona heç bir günah olmaz. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Sizlərdən öləm və özündən sonra zövqcələr qoyub gedən kimsələr zövcələrinə 1 ilin tamamına dək evlərindən çıxarılmamaq şərti ilə baxılmasını vəsiyyət etməlidirlər. Əgər onlar öz istəkləri ilə çıxıb getsələr, şəriətə müvafiq qayda üzrə özləri barəsində etdiklərinə görə sizə günah gəlməz. Allah qudretlidir, müdrikdir. Ey iman gətirənlər! Sizlərdən bir kimsiyə ölüm gəldiyi zaman, vəsiyyət vaxtı içinizdən 2 ədalətli kişi, bir yerə səfərə çıxdığınız zaman başınıza ölüm müsibəti gəldikdə isə, özünüzdən olmayan 2 kişi aranızda şahidli yetsin. Əgər özünüzdən olmayan şahidlərə şübhə etsəniz, Namazdan sonra hər ikisini saxlayın və qoy onlar biz bu andımızı lap yaxın qohumlara belə heç bir qiymətə satmarıq və Allahın şahidliyini gizlətmərik. Əks halda biz şübhəsiz ki, günahkarlardan olarıq deyə and içsinlər. Əgər hər ikisinin günah iş tutduqları aşkar edilsə, o zaman onların yerini haqsızlığa məruz qalanlardan Ölən şəxsə daha yaxın olan iki kişi tutar və onlar əlbəttə bizim şahidliyimiz o iki nəfərin şahidliyindən daha doğrudur və biz həddi aşmadık. Əks halda biz şübhəsiz ki zalımlardan olarıq deyə and içəllər.